Gəlin bütün təklifləri incəliyirik, baxırıq. Bizim, məsələn, mən artıq 3-4 gündür gəlmişəm Bakıya. Polşaya çağırırlar bizi, Qreçiyaya çağırırlar, Almaniyaya çağırırlar. Və Norveqiyaya konsert turuna çağırırlar bir illik. Yəni, mən düşünürəm ki, mən hamısına gedəcəm. Türkiyədən çox böyük təkliflər gəlir, labellar bizlə çalışmaq istəyir. Demət xanım, onu da salamlıram buradan. Mənlə duet ifa etdiyini söylədi, istədiyini söylədi. Yəni, hər təklifə müsbət yanaşmaq və əksinə bunu depresiv hala gətirib özünü salıb da demək ki, hə, eləyəcəm, yox, sən onu həmən durub eləməlisən. Doğrudur. Avroviziyada həmçinin, mən o qədər oldu ki, qapı üzümə bağlanırdım, mən üzülürdüm, ağlayırdım, mən də depresiya yaşayırdım, psixologla məsləhətlər eləyirdim ki, niyə məndə alınmır, bəs məndə axı bunun üçün hər şey var, mən çalışıram, elə. O mənə bircə deyirdi ki, sən çalış, sən davam elə, sən elə öhdəliyinə düşəni elə, bu qapı sənin üzünə bir gün açılacaq və qapı açıldı. 2 ildə mənim üzümə açıq qaldı həmən qapı. Çox maraqlıdır. Yəni, bir qapını sən uzun müddət döyə bilərsən, döy, pes eləmə bundan. Sonucda, yəni, sən neynirsən, özünə eləyirsən. Doğrudur. Yaxşını da, pisi də və həmçinin də bu situasiyada mənə elə gəlir ki, insan gərək depresiyaya aldanmasın, o hisslərə qapanmasın. Əksinə, gəlmisən vətəninə, mən düzdür, bir tərəfdən üzülürəm, çünki mən bilirəm ki, mən buna layiq deyil idim bu yerə. Azərbaycan ümumiyyətcə bu yerə layiq deyil idi, bu nömrə ilə, bu ifa ilə, səhnə, biz özümüzü orada göstərmə, bizim komandamız orada özümüzü elə şəkildə göstərirdi ki, bizi bütün delegasiyalar gəlib bizlə görüşürdülər, hər gün demək olar, hər kəs bizlə tanış olmaq istəyirdi və olurdular da. Bütün ölkələrin pressası bizdən intervyu alırdılar. Yəni, biz özümüzü görün, necə maksimum yaxşı şəkildə göstərmişik ki, diqqət cəlb eləmişik. Biz bugün komanda daxilində pis olsaydıq, heç kəs bizlə nə danışmaq istəyərdi, nə ünsiyyət qurmaq istəyərdi. Heç bizim intervyularımız da onlara lazım gərəkməzdi.